Bakı Dövlət Universitetinin əməkdaşlarının əmək haqları qaldırılıb. Bununla bağlı Bakı Dövlət Universitetinin Elmi Şurasının yeni tədris ilində ilk iclasında qərar qəbul edilib. Qərara əsasən Bakı Dövlət Universitetinin 105 illik yubileyi münasibəti ilə əməkdaşlara 300 manat bir dəfəlik mükafat veriləcək. Elmi Şura həmçinin Bakı Dövlət Universitetinin əməkdaşlarının əmək haqlarının sentyabrın 1-dən hesablanmaqla 30% artırılması haqqında qərar qəbul edib. Azərbaycanda daha 5 ali məktəb publik hüquqi şəxsə çevrilərək yenidən təşkil ediləcək. Bununla bağlı Baş nazir Əli Əsədov qərarları imzalayıb. Qərarlara əsasən Sumqayıt Dövlət Universiteti Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyası, Gəncə Dövlət Universiteti Naxçıvan Müəllimlər İnstitutu və Lənkəran Dövlət Universiteti publik hüquqi şəxsə çevrilərək yenidən təşkil ediləcək. Qeyd edək ki, bugün səhər Baş nazir 4 universitetlə bağlı yeni qərarlar verib.